hörmətli seyircilərim. Bir gün də sizinlə yeni bir video hazırlamağa qərar aldım. Bunun da əsas səbəbi deputatlığa namizədlərdən birinin çıxış eləməsidir yeni TV kanalı vasitəsilə. İkinci, o namizədin adını çəkməyəm. Hamınız bilirsiniz söhbət kimdən gedir. Həmən reportaja qulaq astım diqqətlə. Həmən namizəd qeyd edir ki, mən cənab prezident namizədliyimi irəli sürdüyümə görə ilk öncə Yeni Azərbaycan Partiyasının sədrinə və yaxud sonra da cənab prezidentimizə təşəkkür edirəm. Bildirmək istəyirəm, bu söz özü yanlışdır, səhvdir. Çünki o namizəd yaddan çıxarır ki, deputatlıqa namizədi xalq yalnız irəli sürə bilər. Nə hansısa bir partiyanın və yaxud hansısa bir prezident heç vaxt kimisə namizədini irəli sürməz. Yəni, bizim cənab prezidentimiz dünyada tanınmış prezidentlərdən biridir. Çox dünya görüşlü, çox mədəni, çox savadlı bir dövlət başçısıdır. Düşünürəm ki, onun adını belə-belə işlərdə hallandırmaq özü absurddur. Çünki əsl namizədin belə şeylərə ehtiyacı olmamalıdır. Mən sual verirəm həmən namizədə. Yaxşı, sən belə çıxır ki, bugünə qədər hələ dərk eləməmsən ki, deputatlıqa namizədi xalq yox, prezident yox, hər hansı bir konkret şəxs yox, partiya irəli sürür. Hər hansı bir vətəndaşlardan imza toplanılır 450-yə qədər. Deməli, belə çıxır ki, sən heç bir imza toplamamsan. İkincisi də prezidentin qabağa gəlmə. Prezidentin uğurlarını öz adına yazma. Çünki cənab prezidentimiz nə edirsə bu xalq üçün edir. Bunu nəinki siz heç bir deputat, namizəd, mən də daxil olma şərtlə özünü adınıza yasa bilməli. Bəli, Lənkəranımızda cənab prezidentimizin uğurla yürütdüyü bir siyasət var. Orada qeyd olunur ki, Lənkəranda da ümumiyyətlə gənc namizədlər var, irəli sürüblər. Mən sual vermək istəyirəm. O gənc namizədlərin başına sizin başlığınız altında gətirilən oyunlarda xəbəriniz varmı? Siz niyə onu orada qeyd eləmişsiniz ki, biz gənc namizədlərin başına itin oyununu açırıq ki, onlar hər cür maliyyət törədir. Siz bunları niyə qeyd eləyə bilmirsiniz? Bunun üçün çünki iradə lazımdır. Sizdə də o iradə yoxdur. Sonra qeyd edirsiniz ki, Lənkəranda istisna sanatoriyası açılıb, bəli, sallanlı mərkəzi açılıb. Bu sizin uğurunuz yox, cənab prezidentimizin Paşa Holdingin uğurlarıdır. Və belə holdinglər respublikamızda nə qədər sayı çox olarsa, o yaxşı olar, inkişaf da olar. Sonra qeyd edirsiniz ki, parlamentdə yaş azlığı qeyd olmalıdır. Bəli, düz deyirsiniz, yaş 25-dən başlayır və düşünürəm ki, hədd olmalıdır və sizin kimi yaşlı insanlar orada iştirak edə bilməz. Çünki mən düşünürəm ki, insan yaşa dola-dola artıq nə dediyini özü də bilmir. Elə sizin elədiyiniz səhvlər də tibbi durumunuzla bağlıdır. Digər yerdə eşitdiyimə görə Lənkəran icra aparatının işçisindən biri Lənkəran xəstəxanasına görüş keçirib və orada belə deyib ki, siz Hadir Əcəbliyə səs verəcəksiniz, yoxsa ermənilərə, yəni bizi rəsmin erməni adlandırıb, mən düzdür, mən mənim rəqibini hələ tam əmin deyiləm, amma onu araşdırıb üzə çıxararam. Bu təkcə gənc namizədlərə qarşı yox, onların sessizlərini də erməni adlandırmaq deməkdir. Sonra digər orada vurgulanır ki, rayonumuzda işsizliyi yaradan qaldırılıb. Sual verəm, hansı işsizliyi yaradan qaldırılıb? Ümumiyyətlə, işsizliyin yaradan qaldırılması sizinlə bağlı deyil. Əlbəttə, dünyanın bütün ölkələrində, inkişaf eləmiş ölkələrində də işsizlik var və bu dövlət siyasətidir. Yolun çəkilməsi, ipək yolun çəkilməsi sizin uğurunuz deyil. Bu, cənab prezidentimizin uğurudur. Sizə qalsaydı nəinki 2 saata, 15 saata da gedib Bakıya çıxa bilməzdik. Sonda da qeyd eləmək istəyirəm ki, namizədlərin üçün xüsusi yer ayrılıb, məsələn, Lənkəranda Girdəni kəndi ayrılıb. Lakin Şadlıq evinə zəng vurursan, o 50 manat pul istəyir. Baxmıraq ki, deyir, şəxsidir, dövlət ayırmayıb. Sonra avtobaza müdür mavini bütün avtobus şoförlərini yığıb deyib ki, bizə qətli tapışırıq var yuxarıda ki, heç bir namizədin seçicilərini girdəni aparmıyor. Və belə bir təqdirdə nə halda düzgünlükdən danışmaq olar? Bugünə qədər bəziləri demokratiyanı demokratus, xalqın hakimiyyəti sözünü ola bilsin demo traktorus kimi başa düşür, yəni xalqı traktorla əzmək. Yəni bu cür başa düşdüyündən durub
yenə də bu cür bəyanatlar verirlər. Sağ olun, diqqətinizə görə çox sağ olun.